Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bugün daha 50 mənzil şəhid ailələri və müharibə əlilərinə verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev sosial ödənişlərdə mütəmadi olaraq ciddi artımlar edildiyini, xüsusilə son 2 ildə dövlət başçısının təqdim etdiyi sosial paketlər çərçivəsində bu ödənişlərin orta hesabla 2,5 dəfə artdığını, sosial ödənişlər üzrə xərclərdə son 3 ildə 60% və ya 2,4 milyard manat artım olduğunu qeyd edib. Habelə ölkəmizdə çoxsaylı reabilitasiya və sosial xidmət müəssisəsinin yaradılaraq işə salındığını bildirib. Prezident İlham Əliyevin tapşırığına əsasən şəhid ailələri və müharibə əlillərinin mənzillə təminatı proqramı bu il 5 dəfə genişlənib. Cari ildə 2800 şəhid ailəsinə və müharibə əlimizə mənzillər təqdim olunubdur. Ümumilikdə indiyədək verilən mənzillərin sayı 12000 ötübdür. 164 vətən müharibəsi əlimizə avtomobillər təqdim edilibdir. Növbəti ildə bu proqramda davam edəcəkdir.